Kanalımın ilk uzun vloguna her biriniz hoş gelmişsiniz. Bugün baldızımın yoldaşının ad günüdür. Birlikte dağa gedirik. Geldiğimiz yer həqiqətən o qədər huzur dolu bir yer idi ki, çox sevdim. Çox gözəl bir yer idi. Yaşıllıq, insanların birliktəliyi, yəni həqiqətən çox xoşuma gəldi. Biz də burada artıq süfrəni hazırlamaya başlayırıq və mən də biraz kömək etdim sanki. Herkes bir ucun işindən tutmuşdu, amma mən sadəcə çəkməklə məşğul idim. Bir müddətdən sonra mən artıq oğlumu apardım anamgilə qoymağa. Çünki həqiqətən çox narahatçılıq törətdi mənə, qışqırdı, bağırdı, oynamaq istəmirdi. Sanki oranı heç sevməmişdi. Mən də təzədən şəhərə apardım, anama verdim və yenidən geri qayıtdıq. Qayıtdım, gördüm ki, artıq kebabları işə çəkiblər və mən də başladım, kameranı aldım əlimə, çəkməyə başladım. Həqiqətən, yəni bu ailənin mehribançılığı mənim çox xoşuma gəlir. Belə havada kebab çəkməyin öz ləzzəti var, ha? Bunun sorunu çək. Üzü deyin. Həmişə belə dağda yeyib içməkdən imkansız belə havada yox. Günlü havada. Amin, amin. Az önce gördüğünüz mənim baldızımın yoldaşı idi və onun ad gününə yığışmışdıq. Həqiqətən çox gözəl ürək sözü dedi. Əslində mənim baldızım yoxdur. O xanım mənim yoldaşımın xalası qızıdır və mama onu uşaqlığından bəri böyütdüyü üçün artıq onun qızı kimi sayılır və yoldaşımın bacısı düşür, mənim də baldızım düşür. Ona görə də mən ona baldızım deyirəm. Və birdən-birə şiddet. Son zəhlərə dedik. Yağışdan sonra biraz havalar düzəldi və orada bayağı qəşəng bir qonaqlıq gedir. Kaş orada ola bilsək. Burada da uşaqlarla cenk oynamaya başladıq. Maraqlıydı. Sıra məndə. 14. Ya 14 ya 41 ya 4 ya 1. Hadi bakalım. Mən 4'ü seçmeyi istiyor. Ay yox, zarafat edirəm, 4 istəmirəm. Burada da əlim məcbur 4'e dəydiyi üçün 4'ü çıxartmalıydım. Başım da. Stol tərpətməyin. Hoppa. Vermez əli. Bax 10 saniyə vaxtım var. Artıq günün ikinci yeməyini yerdik. Aşda, kalapırda çox ləzzətli idi. Əməyi keçin hər kəsin əllərinə sağlıq. Təbii ki də bizə də nuş olsun. Və burada da artıq tort kəsildi. Allah sizə uzun ömür, can sağlığı versin. Hər zaman ailənizin üzərində olasınız. Həqiqətən bu ailə o qədər mehriban, o qədər gözəl ailədir ki, qızlar, maşallah olsun. Hər kəsə belə bir ailə qismət olsun inşallah. Bir araya gələrkən o qədər əylənirik ki, vaxtın necə gəlib keçdiyini belə bilmirik. Artıq tortun üzərindəki meyvələrin %80'i yeyilmişdi, qalan bunlar qalmışdı. Bu tort da çox ləzzətli idi. Sadəcə olaraq biraz quru idi içi. Hər iki tortdan da biraz içdim. Çox ləzzətli idi. Günüm çox gözəl keçdi. Çox əyləndik, dedik, güldük, yedik, içdik, əyləndik. Və artıq biz evə dönürük. Buradan da sizə videonu sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Kanalıma abone değilsizsə mütləq kanalıma abone olun. Daha çox uzun vloglar gələcək, təmizlik vlogları gələcək. Siz abone olun ki, mən də motivasiya olum. Sizləri öpürəm. Gələn videoda görüşənə dək.